Cənub regionundan ali məktəblərə bu ilki qəbul imtahanlarında yüksək bal toplamış gənclər hələ də ölkə başçısı İlham Əliyevlə görüşün xoş təsiri altındadır. Lerik rayonundan 660 ballı Azərbaycan Dövlət Tibb Universitetinə daxil olan Elsəvər Ağazadə deyir ki, Prezident İlham Əliyevlə görüşmək onun üçün gözlənilməz və tarixi hadisə idi. Bir gün evdə elə oturmuşdu bir ailə söhbət edirdi və birdən atama zəng gəldi, rayon icra hakimiyyəti nümayəndəliyindən zəng gəldi ki, sabah Prezident nümayəndəliyi ilə görüş olacaq. Prezident gəlməyinə qədər hələ mən çox həyəcan keçirirdim. Elə digər dostlarımız da, digər tələbə dostlarımız da elə də çox həyəcan keçirirdi. Amma Prezident gələndə isə otağa daxil olanda o qədər bizimlə səmimi, mehriban münasibətdə oldu ki, o qədər bizimlə mehriban danışdı. Və yəni Prezident otaqda olanda heç çox da həyəcan keçirmədi. Prezidentlə görüşdə iştirak edən digər tələbə 685 balla Qafqaz Universitetinə daxil olan Mirəşrəf Kazımlı da təəssüratlarını bizimlə bölüşdü. Yəni bizim üçün çox xoş oldu, gözlənilməz oldu Prezidentlə görüş. Yəni təəssüratlarımız xoşdur, bizdən fikirlərini də aldı. Yəni tam bir saat görüş oldu. Prezidentimizə yenə təşəkkürümüzü bildiririk. Müsahiblərim deyir ki, ağlımıza belə gətirməzdik ki, nə vaxtsa gənclərin problemlərini ölkə başçısına birbaşa çatdırmaq imkanımız olacaq. Gənclər görüş zamanı prezidentlə hansı məsələlər ətrafında müzakirələr apardıqları, səsləndirdikləri təkliflər haqqında da danışdılar. Mirəşrəf Kazımlıdan fərqli olaraq Elsəvər Ağazadə görüş zamanı vaxt azlığı ucbatından öz təklifini dövlət başçısına ünvanlaya bilməyib. O, öz təklifini Yurt TV vasitəsilə səsləndirdi. Təklifim belə olacaqdı ki, həm yeni müasir tipli məktəblərdə elektron lövhələrin qurulması, bir də onların sürətli internet şəbəkəsində qoşulması. Yəni, bu bütün məktəblərdə öz tətbiqini tapsaydı, daha yaxşı olardı. Yəni, belə təklif edəcək. Biz tələbə kartını təklif elədik, xarici yetmək barəsində təkliflərimiz oldu. İş barədə təkliflərimiz oldu. Tələbəyət xanaları bəzi universitetlərdə var, məsələn Qafqaz Universitetində var. İndi biz istədik daha da artırılsın bu şərait, daha da münasib olsun, müasirləşdirilsin. Prezident nəzər aldı da sərəncam veriləcək bu haqqında. Görüş zamanı gənclərin təklifləri ilə yanaşı dövlət başçısının da onlara bəzi tövsiyələri olub. O bildirib ki, gələcəkdə ancaq sizin kimi gənclər ölkəmizi idarə edəcəklər. Azərbaycanda idarəçilik təcrübəsi nəsildən nəslə ötürülməlidir. Prezident bizdən onu gözləyirdi ki, yəni biz yaxşı mütəxəssis olub Azərbaycan gələcək üçün çalışaq. Və sonra bizə o xaricə təhsillə bağlı qız sual verəndə o dedi ki, biz çalışırıq ki, Azərbaycan gəncliyinin inkişafı üçün çalışırıq və buna görə də gəncləri hər il xaricə göndəririk. Amma dedi ki, biz elə bir məqsəd qoymuşuq qarşımıza ki, yəni bizim təhsilimiz də yüksək səviyyə çatacaq və artıq gənclər təhsil almaq üçün, mütəxəssis olmaq üçün xaricə üz tutmazlar. Yəni respublika daxilində mütəxəssis kimi yetişəcəklər. Qeyd edək ki, bu il Cənub bölgəsindən olan 22 nəfər bu ilki qəbul imtahanlarında 650 baldan yuxarı bal toplayıb. Lənkərana səfəri zamanı Prezident İlham Əliyev sentyabrın 5-də həmin tələbələrlə görüş keçirib. Leyla Abdullayeva, Şakir Qurbanov, Şöhrət Babayev, Yurt Xəbər.